Salam əziz izləyicilərim, Ləziz Süfrə kanalına yenidən xoş gəlmisiniz. Bugün mən hamının çox sevdiyi Rafaella konfeti hazırlayacağım. Bunun üçün bizə lazım olan ərzaqlar: vafli, qatılaşdırılmış süd, kokos, fındıq ləpəsi, yağ və vanil. İstifadə edəcəyimiz vaflilər naçinkasız olmalıdır. Üzərində yazılır ki, südlü vafli. Mən 300 qram vafli istifadə edəcəm. Bu vaflinin üzərində 200 qram yazılıb. Deməli 100 qram da əlavə eləməliyəm. Qramı tapmaqdan ötürü say hesabı götürmək olar. Elə bir içərisində 12 ədəddir. Mən 5 ədəd üzərinə qoymaqla elə bir 100 qram əlavə eləmiş olacağım. Mənim qarşımda tam 300 qram vafli var. Ürəyiniz istəyir, blenderdan keçirdim. Və yaxud ət maşınından. Mən bunların heç birinə istifadə eləməyəcəm. Adi bir kulokun içərisinə vafliləri hissə qoyacağım və oxlu vasitəsilə əzəcəm. O qədər kövrəkdir ki, çox gözəl əzilir. Vaflilərimiz ovuntu halına düşdü. Üzərinə yarım çay qaşığı vanil əlavə edirəm. Yağı əridib üzərinə əlavə edəcəm. Vaflilərin üzərinə əritdiyimiz yağı əlavə edirik. Yağı əlavə edəndən sonra qarışdırır. Yarım stəkan kokos əlavə edirəm. Qarışdırırıq və nəhayət üzərinə qatılaşdırılmış süd əlavə edirəm. Onu da deyim ki, südü birdən-birə hamısını əlavə eləmək olmaz. Hissə əlavə edib qarışdırırıq. Elə ki, görürük özünü tutur, deməli hazırdır. Və qarışdırırıq. Qatılaşdırılmış süddən istifadə elədim. İndi tərkibini deyim. 300 qram vaflin üzərinə mən qatılaşdırılmış südün tən yarıdan çoxunu istifadə elədim. Bu qədər qaldı. Sizə lap dəqiq başa salıram ki, tərkibində çaşmayasınız. Qalan süddən isə mən içlik üçün istifadə eləyəcəm. İçlik üçün bizə 3 xörək qaşığı kokos, 2, 3. Üzərinə yenə apardığı qədər qatılaşdırılmış süd əlavə edirəm. Yəni biraz duru olmalıdır. Qatılaşdırılmış süddən 4-cü xörək qaşığını da əlavə elədim. Ümumilikdə 5 qaşıq süddən istifadə elədim. Larımızın hamısı hazırdır. Ona görə konfeti hazırlamağa başlaya bilərik. 1 çay qaşığı vaflidən əlimizin içərisinə qoyuruq. Və hazırladığımız içlikdən içərisinə də qovrulmuş fındıq qoyuram. Yumru formaya salırıq.
İkilikdən qoyuram. Fındığını qoyuruq. Çox rahat şəkildə ağzını bağlayırıq. İşimiz asan da olsun deyə mən bütün vafilləri bax belə dairə formada düzəldib yığdım. İşimiz asan da olsun deyə bütün konfetlərimizi dairə formada düzəldib qoymuşam. İndi bir-bir kokosun içərisini qoyub fırladırıq. Əzizlərim mənim, nəhayət ki, Rafael konfetlərimiz hazır oldu. Dadına da baxdıq. İnanın, çox dadlı alınıb. Kim ki mənim reseptlərimlə hazırlayır, bilirlər ki, mən hər zaman sınanmış reseptləri sizə təqdim edirəm. Bu konfetlər də çox əladır. İnanın, mağazindən aldığınızdan da qat-qat dadlı olur. Bu reseptlə düz 45 ədəd Rafaelamız çıxdı. Həm bərəkətli, həm dadlı. Rafael konfetlərini evdə pişirməklə bütçənizə də qənaət eləmiş olursunuz. İnanıram ki, bugünkü əl işim xoşunuza gəldi. Əgər bəyəndinizsə, əzizlərim mənim, like verin. Abunə olmanızı gözləyirəm. Sağ olun, sağlıqla qalın. Yeni videolarda görüşənə qədər.